Xalq yazçısı Çingiz Abdullayev ATV telekanalını məhkəməyə verməyə hazırlaşır. Bu barədə Qafqazian Voya açıqlamasında Çingiz Abdullayevin özü bildirib. Azərbaycan Yazçılar Birliyinin hüquq şurası məhkəməyə xüsusi ittiham qaydasında şikayət hazırlayır. İddiaçı "Təşkilat ola bilməz deyə mənim adımla yazılacaq təzminat 1 manatlı olsa, 100 min manatlı olsa almayacam. Hamsını şəhid ailələri üçün köçürəcəyəm. Mənə nə aparıcının, nə də telekanalın pulu lazımdır." Aparıcı danışıb öz təbiətini göstərib. Xatırladaq ki, bir müddət əvvəl ATV-də yayımlanan xəbərin olsun verlişinin aparıcısı Qubra Məhərrəmmova Çingiz Abdullayevin əsərlərini izirribil adlandırıb. Bunun ardından AİB bəyanat yayıb. Bəyanatda qeyd olunub ki, telekanal bununla bağlı açıqlama verməli və aparıcı cəzalandırılmalıdır. Bu gün isə AV şuradan APA-ya deyilib ki, bu hadisə ilə bağlı ATV-yə irad bildirilib və müvafiq tövsiyələr verilib.